Azərbaycan mədəniyyətində xüsusi yeri olan Bakıxanovlar nəslinin nümayəndəsi, tarzən, pedaqoq, xalq artisti Əhməd Bakıxanov 1892-ci il sentyabrın 5-i Bakıda anadan olur. Atası Məmməd Rıza və qardaşı Məmməd Xan tarzən idi. Tez-tez evlərində musiqi məclisləri qurulur, dövrün məşhur xanəndə və ifaçıları qonaqları olurdu. Əhmədin də kiçik yaşlarından musiqiyə həvəsi yaranır, müstəqil şəkildə qaval, kamança və tar çalmağı öyrənir. Bir müddət İranda muğam ustası Əbülhəsən xandan dərs alır. 1920-ci ildən Bakıda musiqi məclislərində və konsertlərdə çıxış etməyə başlayır. Qardaşı Məmməd xan onun tarını götürməsin deyə solaxay çalmağı öyrənir. Tezliklə özünə məxsus ifaçılıq məktəbi yaratmağa nail olur. Belə ki, dinləyicilər ifaçını görməsələr də, ifadan tarzənin Əhməd olduğunu başa düşürlər. Az ifa olunan Bayatı Şiraz, Humayun, Nəva dəstgahlarının, Dəşti, Nəva Nişapur və Əbu Əta muğamlarının mahir ifaçısı kimi şöhrətlənir. Üzeyir Hacıbəyov, Azərbaycan xalq musiqisinin əsasları kitabını yazanda Əhməd Bakıxanovun köməyindən yararlanır. 1929-cu ildən konservatoriyada dərs deməyə başlayan Əhməd Bakıxanov, Üzeyir bəyin təklifi ilə muğamların yeni tədris planını və musiqi məktəblərinin tar, kamança və xanəndə sinfi üçün proqramlar tərtib edir. Baba Salahov, Həbib Bayramov, Əhsən Dadaşov kimi məşhur tarzənlər, Arif Məlikov, Süleyman Ələskərov, Ağabacı Rızayeva, Nəriman Məmmədov kimi bəstəkarlar Əhməd Bakıxanovun yetirmələridir. Nəriman Məmmədov 50-ci illərdən başlayaraq onun ifasında olan 8 muğamın nota salır. 1941-ci ildə Azərbaycan Xalq Çalğı Alətləri ansamblını yaradır, ömrünün axırına qədər bu ansambla rəhbərlik edir. Bəstəkar kimi də fəaliyyət göstərən Əhməd Bakıxanov bir çox təsnifin, rəngin, dəramədin, oyun havasının, eyni zamanda Azərbaycan ritmik muğamları, Azərbaycan xalq rəngləri, muğam mahnı rəng not nəşrlərinin müəllifidir. Azərbaycan mədəniyyətinə verdiyi töhfəyə görə əməkdar müəllim və xalq artisti fəxri adlarına şərəf nişanı ordeninə layiq görülür. Əhməd Bakıxanov yazıçı, ictimai-siyasi xadim Abbasqulu Ağa Bakıxanovun nəvəsi, bəstəkar Tofiq Bakıxanovla violonçel ifaçısı Məmməd Rıza Bakıxanovun atasıdır. 1973-cü il martın 26-sı vəfat edir, 2-ci Fəxri Xiyabanda dəfn edilir. Dövrü mətbuatda çap etdirdiyi məqalələr ölümündən sonra oğlanları tərəfindən Ömrün Sarı Simi kitabında toplanılır və mənzilində Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyinin filialı yaradılır.